Salam, dəyərli kanal izləyiciləri. Bugün sizlərə MİQ və sertifikasiya imtahanlarında ən çox rastlaşa biləcəyiniz 30 sualı izah edəcəm. İzaha keçməzdən öncə kanala abunə olmağı unutmayın ki, izahlar yerləşdirilən zaman görəsiniz. Dərslərə qoşulmaq üçün 070 235 13 25 əlaqə nömrəmizə yazaraq ətraflı məlumat əldə edə bilərsiniz. İndi isə keçid alaq izaha. Sual belədir. Təksəbətli basketbolda hücum vaxtı neçə saniyədir? Bu sual sizi çaşdırmasın. Təksəbətli basketbol dedikdə 3x3 basketbol, yəni 3-ün 3-ə olan basketbol nəzərdə tutulur. Və bu basketbolda da hücum vaxtı 12 saniyədir. Yəni düzgün variantımız C variantıdır. Bunlardan hansı aşağı ətraf əzələlərində sürət güc qabiliyyətini inkişaf etdirir? Burada düzgün variantımız B variantıdır. Yəni qaçaraq uzunluğa tullanmaq. Digər variantları niyə götürmədim? Çünki A variantında disk atmaq, C variantında nizə atmaq, D variantında çəkiz atmaq və son olaraq Y variantında yadro itələmə yazılıb. Və bu da sürət gücün yuxarı ətraf əzələlərini inkişaf etdirir. Futbolda cərimə nöqtəsinin qarşısındakı dairənin ölçüsü nə qədərdir? Düzgün variantımız D variantıdır. 9,15 metr. Həndbolda oyuncu topu əlində neçə saniyədən artıq saxlaya bilməz? İlk öncə nəzərinizə çatdırım ki, həndbolda 3 rəqəmi daha çox istifadə olunur. Və bizim də düzgün variantımız A variantıdır. Yəni, həndbolda oyuncu topu əlində 3 saniyədən artıq saxlaya bilməz. Badmintonda hər hissədə neçənci halda texniki time-out götürülür? Maksimum 3 set oynanılan badminton oyununda texniki time-out hər setdə bir dəfə və hər setdə 11-ci xala çatanda götürülür. Time-outun vaxtı isə 60 saniyədir. Növbəti suala keçid alaq. Kəndirə dırmanma hansı hərəkət qabiliyyəti inkişaf etdirir? Bu sualda bir məqama diqqət yetirək. Sualda kəndirə dırmanma sözünə görə bəzən qarşılığı yaranır ki, əgər idmançı kəndirə dırmanırsa, aşağı ətraf nəzərdə tutulur. Amma bu belə deyil. İdmançı kəndiri əli ilə tutaraq aşağı ətrafı, yəni bədənini yuxarı çəkir və beləliklə yuxarı ətraf inkişaf etdirilir. Hərəkət qabiliyyət olaraq isə qüvvə hərəkət qabiliyyətini inkişaf etdirir. Düzgün variantımız B variantıdır. Qüvvə. Qanuna uyğunluğu müəyyən edin. Burada idman oyunlarının meydança sahələrinin uzunluqları və qarşısında həmin idman oyununda istifadə olunan topun çəkisi qeyd olunub. İlk rəqəmimiz 28 və 650-dir. Bu nə deməkdir? 28, yəni 28 metr basketbol idman oyununda meydançanın uzunluğu, 650 isə basketbol idman oyununda oynanılan topun çəkisidir. Növbəti rəqəmimiz 110 və 450-dir. 110 futbol idman oyununda sahənin uzunluğu, 650 isə futbol idman oyununda istifadə olunan topun çəkisidir. Daha sonra növbəti rəqəmimiz 42 və qarşısında sual olduğunu görürük. Bu nə deməkdir? 42 futsal idman oyununda meydançanın ölçüsüdür. Uyğun gələn variant isə D variantıdır. Futsal idman oyununda 440 qram çəkidə topla oynanılır. Voleybolda hansı zonanın oyuncusu servis topunu atmada iştirak edir? İlk öncə servis nədir? Onu nəzər salaq. Servis voleybolda servis zonasında yerinə yetirilərək topu rəqib meydançasına göndərmək üçün oyuna daxil etmək deməkdir. Servislə topu oyuna daxil etmək iki cür olur. Yerində də servis başlamaq və tullanaraq servis başlamaq. Servis isə komandanın birinci zonada olan oyuncusu daxil edir. Beləliklə düzgün variantımız B variantıdır. 1. Voleybol idman oyununda birinci texniki time-out hansı hesabda olur? İlk öncə o nəzərinizə çatdırım ki, voleybol idman oyununda texniki time-out olmur. Voleybol idman oyununda 10 time-out götürülür və hər hissədə 2 time-out götürülür.
və düzgün variantımız D variantıdır. Voleybol oyununda oyun ərzində komandanın heyətində neçə oyuncu qalmalıdır ki, oyun davam etsin? Nəzərinizə çatdırım ki, biz bundan öncəki videomuzda voleybol oyununda neçə oyuncu olur, onu başa salmışdıq. Voleybol idman oyununda 12 oyuncu olur və hər komandanın 6 oyuncusu olur. Və 6-dan az oyuncu olarsa, komandaya texniki məğlubiyyət verilir. Sualda da belə qeyd olunub ki, komandanın heyətində neçə oyuncu qalmalıdır ki, oyun davam etsin? Düzgün variantımız A variantıdır. Yəni 6 oyuncu qalmalıdır ki, oyun davam etsin. Handbol oyununda hər bir oyuncu oyun prosesində topu əlində neçə saniyə saxlaya və topla neçə addım ata bilər? Bu da öncəki sualımızla demək olar ki, eynidir və mən sizə demişdim ki, handbol oyunu 3 rəqəmi ilə yadda qalır və bu sual indi bizim qarşımıza çıxdı. Burada düzgün variantımız C variantıdır. 3 saniyə saxlaya bilər və topla 3 addım ata bilər. Futbol idman oyunu zamanı əsas vaxt bərabərliklə başa çatarsa və qalib müəyyən olunmalıdırsa, hakim hansı qərarı verir? İlk öncə nəzərinizə çatdırım ki, futbol oyunu 90 dəqiqə oynanır və hər hissə 45 dəqiqə oynanılır. Əgər 45 dəqiqənin əsas vaxt bitibsə, əlavə vaxt verilib və burada hakimin qərarı A variantı olacaq. Yəni 2 dəfə 15 dəqiqəlik oynanılır. Üçüncü basketbol idman oyununun meydancasının ölçüsü nə qədərdir? Burada düzgün variantımız D variantıdır. Eni 15 metr, uzunluğu 11 metr və yeganə idman oyunudur ki, eni uzunluğundan böyükdür. Badminton idman oyununda meydança seçimi və servis başlanılması nəyə əsasən aparılır? Burada düzgün variantımız C variantıdır. Püşkatma yolu ilə aparılır. Handbol idman oyununda oyun ərzində neçə oyuncu dəyişikliyi etmək olar? Burada düzgün variantımız D variantıdır. Əsas və əlavə hissələrdə oyuncu dəyişikliyinə məhdudiyyət yoxdur. Bundan əlavə 2 idman oyunumuz da vardır ki, onlarda da oyuncu dəyişikliyinə məhdudiyyət yoxdur. Bunlardan biri futsal, digəri isə 3x3 basketbol oyunudur. Aşağıda qeyd olunan komponentlərdən biri dözümlülük qabiliyyətini inkişaf etdirir. Gəlin variantlara nəzər salaq. A variantında qeyd olunub maksimal qaçış sürətinin inkişaf etdirilməsi. Bu, sürət hərəkət qabiliyyətinə aiddir. B variantı. Texniki fəaliyyət bacarıqlarına yiyələnmə. Bu, çeviklik hərəkət qabiliyyətinə aiddir. C variantında qeyd olunub oynaqların mütəhərrikliyi, əcələ bağ aparatının elastikliyi. Bu, bəy, yəni bədənin əyilmə qabiliyyəti hərəkət qabiliyyətinə aiddir. Düzgün variantımız isə D variantıdır. Ümumi dözümlüyün inkişaf etdirilməsi, çox mərhələli estafet qaçışları. Hərəkət fəaliyyətə daxil olan hər bir elementin icrasına diqqətin cəlb olunması ilə yerinə yetirilməsidir. Burada düzgün variantımız hərəkət bacarıqdır. Digər variantlara nəzər salaq. A variantında qeyd olunub fiziki tərbiyə. Fiziki tərbiyə bacarıq və vərdişlərin, mənəvi iradə xüsusiyyətlərin formalaşdırılması, hərəkət qabiliyyətlərin inkişafına yönəlmiş pedaqoji prosesdir. C variantı. Fiziki hazırlıq. Hərəkət qabiliyyətin inkişaf etdirilməsi və mənəvi iradə xüsusiyyətlərin formalaşdırılması prosesi və orqanizmin iş qabiliyyətinin əsas göstəricisidir. Bu, fiziki hazırlıq adlanır. D variantı hərəkət qabiliyyət. Hərəkət qabiliyyət, hərəkətin və hərəkət fəaliyyətin icra keyfiyyətini göstərən, insanın anadan gəlmə və həyatda qazanmış motor funksiyasının psixofiziki xüsusiyyətidir və 6 hərəkət qabiliyyətdən ibarətdir. Sürət, güc,
bədən əyilmə qabiliyyəti, yəni bərk, qüvvə, çeviklik və dözümlülük. Dözümlülük qabiliyyətinə aid olmayan fikirləri müəyyən edin. Burada diqqətli olaq, dözümlülüyə aid olmayan fikirləri müəyyən edir deyir. 1. Bu qabiliyyət daha çox yorulmaya qarşı dayanmaq xüsusiyyəti kimi xarakterizə olunur. Bəli, bu doğrudur. Bizə isə aid olmayan fikir lazımdır. 2. Dözümlülük qabiliyyəti fəal və qeyri-fəal ola bilər. Xeyr, bu bədən əyilmə qabiliyyətinə aiddir. 2-ni götürürük. 3. Dözümlülük qabiliyyəti hərəki fəaliyyətin xüsusiyyəti ilə əlaqədar təzahür formasından asılı olaraq ümumi və xüsusi dözümlülüyə bölünür. Bəli, doğrudur. 4. Dözümlülük müəyyən hərəki və psixi xüsusiyyətlərin cəmi kimi istənilən hərəki tapşırığın dəqiq, tez və səmərəli yerinə yetirilməsini təmin edən qabiliyyətdir. Xeyr, bu çevikliyə aiddir. 5. Dözümlülüyün inkişafı üçün ən təsirli vasitə hər hansı fiziki yükün davamlı və fasiləsiz olaraq icrasıdır. Bəli, doğrudur. Düzgün variantımız isə D variantıdır. 2 və 4. Şagird dözümlülük hərəkətləri, oyunları, onların təyinatı haqqında ətraflı məlumat verirsə, qiymətləndirmə meyarı neçədir? Bu birinci məzmun xətti anlamına gəlir və burada qiymətləndirmə meyarı 5-dir. Yəni qiymət 5, səviyyə qaldıqda isə səviyyə 4-dür. Lakin burada bizdən qiymətləndirmə meyarı soruşduğuna görə düzgün variantımız A variantıdır. Bədii gimnastikaya daxil olan hərəkətləri müəyyən edin. Bu açıq sualdır və bədii gimnastikaya aid olan hərəkətlər 2. Topla hərəkətlər, 4. Gürzlərlə hərəkətlər, 6. Bulava ilə hərəkətlər, 8. Gimnastika ipi ilə hərəkətlər və son olaraq 10. Lentlərlə hərəkətlər aiddir. Yəni 2, 4, 6, 8 və 10. Məsafəni nişanlamaq üçün istifadə olunan fiqurları seçin. Burada fiqurlar qeyd olunub və bizim düzgün variantımız D variantıdır. 1. Konus, 4. Bayraq, 7. Kegli və son olaraq 8. Fışqa. Yəni məsafəni nişanlamaq üçün bu fiqurlardan istifadə olunur. Aşağı ətraf skeletinə nələr daxildir? Burada düzgün variantımız C variantıdır. Sualda qeyd olunduğu kimi aşağı ətraf deyirsə, düzgün variant olaraq C-ni götürmək olar. Çanaq, bud, baldır və ayaq sümükləri. İdman növlərində texniki taktiki fəaliyyətin təkmilləşdirilməsi hansı təhsil mərhələsinə aiddir? Burada düzgün variant C variantıdır, yəni tam orta. Bundan əlavə diqqətinizə çatdırım ki, həmin bu seçdiyimiz variant eləcə də fiziki tərbiyənin formalarında fiziki tərbiyə dərslərinə aiddir və bununla yanaşı ikinci məzmun xəttinə də daxildir. Düzgün variantımız C variantıdır. Fiziki tərbiyə fənninin əsas məqsədi nədir? Düzgün variantımız elə A variantıdır. Şagirdlərin fiziki inkişafına nail olmaq. Diqqətinizə çatdırım ki, kanala abunə olun ki, ödənişsiz izahlardan xəbərdar olasınız. Və nömrəmizi xatırladım. 070 235 13 25. İzaha davam edək. Uyğunluğu müəyyən edin. Burada bizdə 1 və 2 rəqəmləri qeyd olunmuşdur. Yəni 1. Orqanizmin obyektiv göstəriciləri. 2. Orqanizmin subyektiv göstəriciləri. Biz burada 1-ə aid olan və 2-yə aid olan hansı variantdırsa onu götürməliyik. 1. Orqanizmin obyektiv göstəriciləri. 1-ə aid olanlar boy, çəki, yəni B və sinənin dairəvi ölçüsü D olacaqdır. 2-yə aid olanlar orqanizmin subyektiv göstəriciləri.
2A əhval-ruhiyyə, yorğunluq hissi və C yuxu pozğunluğu, iştah. Beləliklə düzgün variantımız D variantıdır. 1 B D, 2 A C. Gimnastika ağacı və gimnastika həlqəsi ilə yerinə yetirilən ümuminkəf hərəkətləri hansı hərəkət qabiliyyəti inkişafı üçün istifadə olunur? Bəli, burada düzgün variantımız D variantıdır. Yəni bədənin əyilmə qabiliyyəti. Uyğunluğu müəyyən edin. Burada 1 və 2 rəqəmlərini görürük. 1. Fiziki inkişaf göstəriciləri. 2. Funksiyalar inkişaf göstəriciləri. 1-ə aiddir. Fiziki inkişaf göstəriciləri boy, çəki, C. Boy çəki indeksi, D. Ağciyərin həyat tutumu. Demək, 1-ə aid oldu. 1. A, C, Y. 2-yə, yəni funksiyalar inkişaf göstəricilərinə isə aid olan B və D-dir. Yəni, nəbz vurğusu və döş qəfəsinin ölçüsü. Düzgün variantımız B variantıdır. Valan neçə lələkdən ibarətdir? Bu bizə hansı idman oyunundan tanış gələ bilər? Əlbəttə ki, badminton idman oyunundan və burada da şəklini qeyd etmişəm. Və bu valan 16 lələkdən ibarətdir. Düzgün variantımız A variantıdır. Əyilgənliyin hansı növündə hərəkətlər kənar dartınma qüvvəsi hesabına geniş amplituda ilə yerinə yetirilir? Təbii ki, kənar təsir varsa, bu qeyri-fəaldır. Yəni, idmançıya kömək edən kənar bir qüvvə var. Bu müəllim də ola bilər, hər hansı bir əşya da ola bilər, məsələn, stol və s. də ola bilər. Düzgün variantımız B variantıdır. Qeyri-fəal. Xarici müqaviməti dəf etmək və ona qarşı dayanmaq bacarığıdır. Hansı hərəkət qabiliyyətin tərifidir? Əlbəttə ki, bu qüvvə hərəkət qabiliyyətinin tərifidir. Son olaraq nəzərinizə çatdırım. Dərslərə qoşulmaq istəyirsinizsə, əlaqə nömrəmiz olan 070 235 1325 nömrəsi ilə əlaqə saxlayaraq dərslər barədə məlumat əldə edə bilərsiniz. Sağ olun.